Anadolu Dövlət Üniversiteti, Türkiyənin Anadolu Dövlət Üniversitesi'nin düz eski şehirden bize baka baka büyük destek gösterdiler. Bu arada biz Anadolu Dövlət Üniversitesi'nin Azerbaycan programı üzere resmisi Araz Bey ile tanış olduk. Araz Bey, kardeşler yakınlaşın benim yanıma, necəsiniz? Biz bu günler arasında etraflı məlumat verdik. Dedik ki, Anadolu Üniversitesi'nin Azerbaycan'da filialı yoktu. Murat müəllim, mən ilk öncə bütün tamaşaçılarımızı və dəyərli izləyicilərimizi salamlamaq istəyirəm. Və həmçinin qeyd etmək istəyirəm ki, bəli, Anadolu Universitetinin Azərbaycanda heç bir filialı yoxdur və həmçinin dünyanın heç bir dövlətində. Son zamanlar bizim Azərbaycandakı tərəfdaş qurumumuza çox sayılı zənglər daxil olur. İnsanlar bu təhsil növü ilə maraqlanırlar və bu da bizi həqiqətən də çox sevindirdi. Bu o deməkdir ki, Azərbaycan xalqı, Azərbaycan cəmiyyəti hər zaman olduğu kimi yenə də təhsilə, elmə xüsusi olaraq önəm verir. Və bu anlamda mən bizi ekranlarımızdan canlı yayın vasitəsindən izləyən bütün xalqımıza öz təşəkkürümü bildirmək istəyirəm. Və mən qeyd etmək istəyirəm ki, təbii ki, bu zənglərin çox olması arzu olunan bir haldır. Çünki biz bilirik ki, təhsil sahəsi cəmiyyətimizdə hər zaman cəmiyyətin digər sahələri arasında xüsusi çəkiyə malikdir. Mən bu arada bizim ulu öndərimiz, ümummilli liderimizin çox dəyərli olan bir fikrini təhsil millətin gələcəyidir sözünü xatırlatmaq istəyirəm. Bəli, həqiqətən də bu çox dəyərli bir fikirdir. Çünki təhsili olmayan, təhsilsiz və təhsili olmayan bir dövlətdə heç bir uğurdan, heç bir inkişafdan söz ola bilməz. Hətta bizim dinimizdə, müsəlmançılıq aləmində də təhsilə, elmə xüsusi önəm verilmişdir hər zaman. Belə ki, insanların beşikdən məzara qədər hər zaman elmə, təhsilə yiyələnməsi tövsiyə olunur. Və Anadolu Universitetinin də çox gözəl bir sloganı var. Yaşam boyu, həyat boyu təhsil. Bu anlamda biz deyirik ki, bu bayramlar ərəfəsində, biz bilirik ki, sabah 15 iyun Azərbaycanda mən demək istəyərdim ki, 3 bayram qeyd olunacaq. Həm müsəlmançılıq dünyasında, İslam dünyasında Ramazan bayramını biz qeyd edəcəyik. Və təbii ki, 15 iyun biz çox böyük sevinclə, eyni zamanda qurtuluş günümüzü qeyd edəcəyik. Və bu maşın şonun təbii ki, final günü olacaq. Və bu bayramlar sevincinə biz də bir bayram sevinci qatmaq istədik. Belə ki, sabah 15 iyun tarixində bizim Azərbaycandakı tərəfdaş quruma yaxınlaşan bütün insanlarımız hazırlıq kurslarımıza tam olaraq 50% endirim əldə edəcəklər. Bu yalnız bir gün olacaq bayram münasibəti ilə və bu anlamda mən hər bir kəsi bizim Azadlıq metrosunun yaxınlığında İbrahim Paşa Dadaşov 74 V ünvanında qeydiyyat mərkəzimizə dəvət edirəm. Öz xəyallarınızdakı təhsil arzunuzu yaxınlaşaraq gerçəkləşdirə bilərsiniz. Sağ olun. Təşəkkür edirəm Araz bəy. Minnətdaram. Çox sağ olun dostlar.